Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Putin'in Əliyev ve Zəncinin Şuşa yolundaki aksiyanın dayandırılması məqsədi daşıdığı bəllidir. Lakin Bakı geri çəkilməyib. Hadisələrin inkişafı bu versiyanı gücləndirir. Sülhməramlılar modul tipli yataqxanalar quraşdırır. Xankəndindəki ermənilər azərbaycanlıların çadır qurduğu əraziyə gətirilir. Mümkündür ki, Əliyev Putinə haqlı tələblərin yerinə yetirilməsinin alternativi olmadığını deyib və indi kartların daha açıq oynayacaqlar. Bu kontekstdə rusların nələr edə biləcəyi maraqlıdır. A variantı prosesi bir neçə gün uzatmaqla aksiyanın dağıla biləcəyi imkanını dəyərləndiriləcəklər. Rus hərbiçilərinin özlərinə yataq düzəltməsi də qarşıdakı günlərdə tələblərin qəbul olunacağı gözləntisini azaldır. B variantı mülki erməniləri azərbaycanlıların üzərinə göndərəcəklər və bununla aksiya adekvat addım atacaqlar. Xankəndindəki ermənilər azərbaycanlıların çadır qurduğu əraziyə gətirilir. C variantı yolun bağlı qalması və Qarabağdakı mülki əhalinin əziyyət çəkməsi iddiasını İrəvan üzərindən beynəlxalq istimaiyyətin gündəliyinə daşımağa, Bakıya əlavə təzyiqlərin edilməsinə nail olmağa çalışacaqlar. Hərçənd bu gedişlərin Bakının mövqelərinə təsir edəcəyi ehtimalı böyük deyil.